Kamil Zeynallı dünən gecə saatlarında saxlanılıb, onun saxlanmasının əsl səbəblərini bilmirik. Amma səfirlik olaraq dərhal bütün addımlar atmışıq. Bunu Günün Səsi İnfo'ya özəl açıqlamasında Azərbaycanın Rusiyadakı fövqəladə və səlahiyyətli səfiri Polad Bülbüloğlu deyib. Səfir bildirib ki, Kamil Zeynallının saxlanılmasının əsl səbəbləri bugün bəlli olacaq. Saxlanılması barədə özünün iddiaları var. İndi məlum olacaq ki, niyə saxlanılıb. Biz onun üçün vəkil tutmuşuq. Konsulu da yoxlamışam, hazırda onun yanındadır. Səfirlik üzərində düşən hər şeyi edir deyə Polad Bülbüloğlu bildirib.